Oktyabrın 23-də İsrailin Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri George Dikmin Gəçevir şəhərinə humanitar səfər edərək Cənubi Qafqazın ən böyük istilik elektrik stansiyası olan Azərbaycan ES-də olub. Bu barədə Azər Enerji ASC-dən məlumat verilib. Səfir George Dik stansiyanın ərazisini gəzərək raket düşən yerlərlə tanış olub. Səfər zamanı Azər Enerji ASC-nin və stansiyaların mütəxəssisləri tərəfindən stansiyaların fəaliyyəti aparılan yenidən qurma işləri və baş vermiş terror aktlarının təfsilatları barədə səfirə məlumat verilib. Sonra səfir Mingəçevir su elektrik stansiyasına gəlib və oradakı vəziyyətlə tanış olub. Qeyd edək ki, oktyabr ayı ərzində dəfələrlə Mingəçevir şəhərinə ələlxüsus enerji obyektlərinə erməni silahlı birləşmələri tərəfindən dəfələrlə ballistik raketlər atılıb. Həmin raketlərin əksəriyyəti hərbi hava qüvvələri tərəfindən zərərsizləşdirilib və 2 ədəd raket hissəsi oktyabrın 4-də və 11-də Azərbaycan ES-in ərazisinə düşüb.